Qələbədə yeganə üzüldüyümüz məqam bəzi oğullarımızın ömrünün yarım qalması oldu. Onlar şəhidlik zirvəsinə ucaldılar və hər zaman olduğu kimi birinci studiyadan biz şəhidlərimizin əziz xatirəsini anırıq. Bu dəfə vətən müharibəsi şəhidi Bağır Əsədoğlu Ələkbərovdan danışacaq. 1995-ci ilin fevralın 10-unda Naxçıvanda dünyaya göz açıb Bağır qardaşımız. O, uşaqlıqdan vətən torpaq sevgisi ilə tərbiyə alıb və elə bu sevginin də nəticəsində Bağır Ələkbərov hərbi xidməti bitirdikdən dərhal sonra yenidən Azərbaycan ordusu sıralarına qoşulub, xüsusi təyinatların giziri olur qəhrəmanımız və bir sıra beynəlxalq hərbi yarışlarda da böyük uğurlar əldə edir. Peşəkar snayperçi olur o. Bağır qardaşımız vətən müharibəsində oktyabrın 11-də Naxçıvan əlahiddə ümum qoşun ordusunun tərkibindən qatılır və döyüşlərdə şücaəti ilə seçilən Bağır Ələkbərov elə ağır döyüşlərin birində də qəhrəmancasına şəhid olur. Ali üzvləri şəhidimiz haqqında öz xatirələrini bölüşüblər. Gəlin birlikdə izləyək. Şəhid atası kimi fəxr edirəm oğlumdan. Azərbaycan torpaqları uğrunda şəhid olur. Şəhid anası kimi bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Şəhid analarına Allahdan səbir istəyirəm. Vətənini, xalqını, bayrağını sevən bir övlad idi. Qardaşımla və Azərbaycan ordusu ilə bütün xalq olaraq biz fəxr edirik. Bu fəxr bizim ailəyə də nəsib oldu ki, bizim ailəmizdə bu şəhidlik zirvəsinə ucalan övladların sırasında bizim ailəmizdən də bir övlad qoşuldu. Azərbaycanda, beynəlxalq təlimlərdə, yarışlarda iştirak edib, hər zaman öz snayperçi, sərras atışları ilə seçilmiş olan snayperçilərdən idi. Hərbi xidməti qutarar-qutarmaz gizlilik kursuna yazıldı. Türkiyədə snayper yarışlarına getməsi, beynəlxalq təlimlərdə iştirak eləməsi, günlük əməliyyatında iştirak eləməsi, bu xatirələrlə mənim yadımda qalıb o. Qardaşım ilk dəfə oktyabrın 11-i vətən müharibəsinə artıq əmr gəlmişdi ki, Naxçıvan əlahiddə ümumi qoşun ordusu da qatılır. Qardaşım mənə zəng elədi ki, bəs qardaş, artıq vaxtı biz də öz missiyamızı vətən müharibəsində gerçəkləşdirmək üçün Bakıya gəlirik. Zəng çatmırdı. Mesaj yazdım ki, heç olmasa istiqaməti dedi, hansı istiqamətdəsiniz, mən bilim. Onun ancaq mesaj cavabı oldu ki, sən oğrunla fəxr elə, inşallah qalib gələcək.